2018-ci ilin iyul ayının əvvəllərini mən yəqin ki, qaranlıq və təngənəfəsliklə paralel xatırlayacağım. O gün Azərbaycanda çox müəmmalı bir qaranlıq başladı. O qaranlığın, o zülmətin ardınca çox böyük hadisələrin olacağını kimsə proqnozlaşdıra bilməzdi. Mənim yadımdadır, biz o gün hansı fövqəladə rejimdə işləyirdik. Real televiziyasının çəkiliş qrupu Azərbaycana xüsusi şəraitdə məlumat verirdi. Bugün Mingəçevir istilik elektrik stansiyasındayıq. Mən sizə indi 1-2 statistik məlumat oxuyacağım. Amma bu məlumatları xahiş edirəm, soyuqqanlı beyinlə qavramaqdan daha artıq 2018-ci ilin iyul qızmarına qarışdırıb xatırlayın. 8 enerji blokunun 5-də yenidən qurma işləri aparılıb, 3 blokda gələn ilin 1-ci yarısında iş yekunlaşacaq. 500 kilovoltluq yarım stansiyada 95%, 330 kilovoltluq yarım stansiyada isə 80% yenidən qurma işləri arxada qalıb. Müxtəlif texnoloji yeraltı və yerüstü kommunikasiya xətlərinin yenidən qurulması üzrə görülən işlərin 75% başa çatıb və s. və ilə. Mən bu statistik məlumatların cədvəlini sizin nəzərinizə çatdırmaqda davam edə bilərəm. Bu, təbii ki, quru cümlələr, quru rəqəmlərdir. Amma gördüyünüz bu mənzərə arxasında isə fantastik iş həcmi dayanır. 2018-ci il iyul ayının ikisindən üçünə keçən gecənin ümum respublik, ümum dövlət fəlakət gecəsinə çevrilməsindən sonra mən bura gəldim və bir ildən bir neçə ay artıq keçmiş bir müddət ərzində görülən işləri böyük heyrətlə sizin nəzərinizə çatdırıram. O gün havadan məftil, yanan məftil iyi gəlirdi. O gün havadan yanan naqillərin iyi gəlirdi. Burada çalışan insanların üzünün qarası, paltarının qarası həmin günlər Azərenerjiyə rəhbəri olan insanların reputasiyasının üzünün qaralığına qarışmışdı. Və mən o müşavirəni xatırlayıram. Prezidentin sualları qarşısında verilən cavabları xatırlayıram. Və o cavablardan birində belə bir fikir var idi. Qısa, müxtəsər bir fikir. Utanıram. O gün Azərenerjinin üzü qara idi. Azərbaycan xalqı və Azərbaycan dövlətinin qarşısında. Bugün o üz artıq ağdır. Və ona görə ağ deyil ki, burada görülən işlərin hamısının gümüşü rəngi var və yəqin ki, mənim operatorum diafragmanı biraz açsa, hətta ağappaq görünə bilər. Söhbət sadəcə olaraq, həmin günlərin nəticəsini aradan qaldıran insanların fədakarlıq nəticəsində Azərbaycanın enerji sisteminin üzünə gəlmiş ağlıqdan gedir. Bütün ölkənin zülmətə qərq olmasının əsas səbəbləri cərəyan transformatorlarından bir neçəsinin eyni anda sıradan çıxması ilə bağlıydı. Və cərəyan transformatorlarının sayı, səhv edəmirəmsə, 60-dan artıq idi. Deyəsən, hətta 63 idi. Bugün bu 63 transformatorun, cərəyan transformatorunun hamısı dəyişilib və bu cərəyan transformatorları müasirliyi ilə, keyfiyyəti ilə seçilir. Və bir daha dəhşətli statistik məlumatı xatırladıram. O vaxt biz burada işləyəndə mənə müşahidəçilik edən Vüqar müəllim demişdi ki, o cərəyan transformatorlarının hamısının istismar müddəti çoxdan çıxıb. 2018-ci il iyul ayının ikisindən üçünə keçən gecə baş vermiş qəza həm də Mingəçevir istilik elektrik stansiyasındakı çox böyük bir boşluğu nümayiş elətdirdi. O zaman bütün ölkə qaranlığa büründü, zülmətə qərq oldu. Necə deyərlər, ehtiyat mənbə olmadı. Vüqar Şahmuradovla biz həmin günləri birlikdə xatırlayacaq, çünki mən Mingəçevir istilik elektrik stansiyasında qəza baş verəndə qarşılayan mütəxəssis kimi Vüqarla bizim çox ağır və ağırlı söhbətimiz oldu. Vüqar indi belə görünür. Onda mən üçünsə rəng qapqara kimi xatırlayıram. Əl, üz, hamısı qaranlığa və o işlədiyimiz kabelin rənginə qarışmışdı. Mən bildiyimə görə iyun ayı 29-unda bu ildə oxşar bir hadisə baş vermişdi burada. İndi mən istəyirəm, həm o günləri xatırlayaq. Nə qədər iş gördünüz belə? Bir müqayisə eləyə bilərsən mi bizə? Doğrudan da, həmin gün baş vermiş hadisə bizim ən əsas boşluqlarımızı üzə çıxartdı. Yəni, avadanlıqların istismar müddətinin başa çatmasından başqa bizim mühafizə sistemlərinin də mükəmməl olmadığını göstərdi.
Bu il iyun ayının 29-da baş vermiş hadisədə yenə siz qeyd etdiyiniz kimi cərəyan transformatoru partladı. Lakin bizim əks qəza avtomatikası, bütün mühafizələr hamısı yerində olduğu üçün qəza həmən lokallaşdırıldı və sistemdə heç nə hiss olunmadı. Amma əslində elə böyüklüyünə görə, miqyasına görə iyul ayının ikisinin üçündə keçən gecə 2018-ci ilə baş verən qəzanın eynisi idi o? Bəli, tamamilə 330 kV-luq açıq paylayıcı qurğuda baş vermiş partlayış iyul ayının ikisinin üçündə keçən gecə 18-ci ildə və bu il iyun ayının 29-unda eyni yalnız digər yuvada olan cərəyan transformatorunda olan partlayış idi. Vüqar müəllim, mənim yadıma bilirsiniz nə düşürəm də? Biz sizi ilə burada indi belə rahat danışırıq. Burada uşaqlar var idi, necə qaçaraq işləyirdilər, onlar o məftilərin, kabellərin altında, sonra hətta belə böyük dirəklərə bənzər, siz necə deyirdiniz, vaxtı 86-cı ildə, 1986-cı il bitmiş, deyəsən Ukrayna məxsus, onları xatırlayaq zəhmət olmasa. Həmin cərəyan transformatorları partlayanda, bəli, gecə saat 1-in yarısında, ayın üstündə keçən gecə, səhər artıq 5-də hamımız buradaydıq, gəldik başından çatdıq bura və həmin yanmış kabellər, partlamış cərəyan transformator, yerə dağılmış yağ, hansı yanıb dağılmışdı hər yerə. Və hamı dəhşət içərisində idi. Bütün ölkə energetikası tam çökmüşdü, enerji yox və həmən iş təşkil eləməyə başladıq. Yəni, sistemin axşama qədər keçmişi qoşulması... Buraxırıq, keçmişi buraxırıq, indi bugündən danışırıq. Mən keçən dəfə gələndə, sizlə danışanda siz mənə dediniz ki, nəyi var ya göstərməyə, nə göstərəcəyik, bir avro olduq, təxminən belə bir şey dediniz. Bax, bugün ərdə mən gəlmişəm. İndi yəqin ki, daxili bir qürur var da. Əlbət. İndi qarşınıza gələn jurnalistin qarşısına deməyə sözünüz və necə deyərlər, Respublikanın gözü kimi baxsaq, göstərməyə gözünüz də var. Biz bu dəqiqə yerləşdiyimiz yer 500 kV açıq paylayıcı qurğu. Keçən ildən bu ilə tam şəkildə hamısı dəyişildi. İstər görürsünüz, açarlar, ayrıcılar, cərəyan transformator, yəni yarım stansiya elə bilin ki, sıfırdan yeni yarım stansiya quruldu. Yəni yeni müasir avadanlıqlar. Məhəllə təkcə yarım stansiya hissəsini deyirəm. Eyni ilə bizdə stansiyanın özündə, turbinlərdə, qazanlarda, generatorun ən ağır yerlə olan təsirlənmə sistemləri, hamısı tam dəyişilir, yeni idarə etmə sistemləri qurulur. Bu həm avadanlığın istismarı baxımından etibarlılığını artırır, həm də personalın təhlükəsizliyi baxımından. Yəni bizdə əvvəlki vəziyyətdə hər dəqiqə partlayış təhlükəsi, yanğın təhlükəsi, insanlar özləri qorxu içərisində işləyirdilər. Bugünkü gün isə tam təhlükəsizlik təmin olunub. Vüqar müəllim, mən hər dəfə sual verməmişdən qabaq balaca bir paralel aparıram. Yadımda da o vaxt biz bura gələndə rahat gəldik, maşınımızla keçdik. Orada iki nəfər dayanmışdı bu əraziyə daxil olmaqdan ötürü. Deməli, bir nəfərin əynində hərbi kurtka var idi və ayaqqabıları, deməli, Vietnamka dediyimiz ayaqqabıları idi və bir maşın yuyurdu. Və biz o maşının yanından keçdik, girdik içəri, ərazidə mal heyvan otduyurdu, indiki kimi yadımdadır. Çox belə rahat şəkildə bura girmək olurdu və bu dəfə biz başqa bir mənzərinə şahid olduq. Əməlli başda mühafizə sistemi var və bizi içəri buraxmamışdan qabaq soruşdular, vəsiqəmizi soruşdular, nə üçün gəldiyimizi soruşdular. Yəni, mən istəyirəm sizin yadınızı həm də bunu salın. Bəli, tamamilə doğrudur. O vaxt bizdə ərazinin boşluqlarımız çox idi, ərazilərin bir hissəsində ümumiyyətlə hasar yox idi. Amma indi gördüyünüz kimi bütün ətraf hamısı elektron smart hasarlarla quraşdırılıb, optiklərlə birləşdirilib, toxunduqda kameralar ora qoşulur. Yəni tam ərazi 100% qoruma ilədir. İndi mühafizə xidməti öz yerində, amma ki elektron hasarda, ağıllı hasar sistemi də qurulub və daimi də nəzarət altındadır. Biz dayanmışıq burada, rahat şəkildə müzakirə aparırıq, xatırlayırıq. Mənim yadımdan prezidentin gərgin siması çıxmır. O müşavirəni xatırlayıram. Qarşısında utanan dövlət məmuru və böyük bir məmurlar kompleksi. Və eyni zamanda Fövqəladə Hallar Nazirinin çıxışını xatırlayıram. O zaman Kəmaləddin müəllim dedi ki, burada soyutmaq üçün lazım olan avadanlıqda kifayət qədər su da olmamışdı. Bunu da bir zəhmət olmasa xatırlayaq. Və mən bildiyimə görə aparılan işlərin nəticəsində artıq o problem də həll olunub. Yəni yanğın sistemi, bəli, indi bizdə yenidən qurma işlərində yanğın söndürmə sistemi ilk əsas prioritet kimi götürülmüşdü. Bizdə həm açıq paylayıcı qurğuların ətrafında dairəvi
yanğın söndürmə sistemləri seçilmişdi, həm blokların ətrafında və həm də mazut təsərrüfatının ətrafında. Bütün bu yanğın söndürmə sistemləri sıfırdan tam yenilənib, yeraltı borlara çevrilmiş və avtomatik yanğın söndürmə sistemləri işə qoşulmuşdu. Uzun müddət bizdə Mingəçevir işıq şəhəri adlandırılıb. Həmişə belə deyiblər uşaqlıqdan. 2018-ci ilin iyul ayının 2-sindən 3-ünə keçən gecə Mingəçevir mənim təəssüratımda oturdu qaranlıqlar şəhəri. Və bu gün mən təzədən köhnə təəssüratımı bərpa eləyirəm və beynimdə təzədən o rubilniki yandırıram və yenidən olur Mingəçevir işıqlar şəhəri. Və arxeyin şəkildə evə qayıda bilərəm. Bilirəm ki, daha bizi elə qaranlıq gözləməyəcək. İnşallah heç vaxt olmayacaq. Mən də buna tam həm ümid, həm əminəm. Çünki görülən işlər tam təminat verir ki, bizi bir də elə hadisələr, qaranlıq gecələr qismət olmasın. Müxtəlif məkanlarda tarixi sular olur. Elə sular var ki, ona şehir deyirlər, arpa çayı, aşlı daşlı filan, nə bilim nə. Amma mənim üstündə dayandığım bu su əslində böyük bir ərazi kimi strateji mahiyyətə malikdir. Vüqar müəllim bu suyun mahiyyətini izah edəcək bizə. Bu su Yuxarı Qarabağ kanalıdır. Yuxarı Qarabağ kanalı Azərbaycan İstilik Elektrik Stansiyası üçün buxar turbin kondensatorunda buxarın soyudulması üçün istifadə olur. Yəni, əgər bu soyutma suyu olmasa, bu stansiyanın işləməsi mümkünsüzdür. İki hissədən ibarətdir bu kanal. Bir suyun qəbulu, soyucu su və çıxan su, hansı ki, isidilmiş su. Hansı ki, sonradan qarışır həmin kanala və gedir Yuxarı kanalı kimi digər melorasiyada su arma üçün istifadə olunur. Vüqar müəllim, biz bu zülmət günləri dedik, ha, o günləri ki, xatırlayırıq. Hə? O xatırladığımız periodun üzü bir yana burada da işlər gedib, yoxsa elə bu belə idi? Bu kanalın hər tərəfi dağıdılmışdı və hətta o hissədə böyük sular yuyub orada nasosxana üçün təhlükə yaratmışdı. Nasosxana yuyulma təhlükəsində. Mən özüm belə soruşdum, ona görə ki, o vaxt bu yox idi demək olar ki. Bəli, yox idi və bu betonlar, gördüyünüz bu beton səddlər tam yox idi. Burada torpaqdan olan hissə idi və onu da su yuyub aparmışdı, nasosxana qəzalı vəziyyətdə idi. Və son bir ildə bunlar hamısı yenidən bərpa olundu və gördüyünüz kimi yeni beton səddlər düzəlib və kanal soyutma suyunun qəbul olunması da, ötürülməsi də tam asanlaşdırılır. Mən yalnız onu əlavə eləyim ki, bizim bu saat üstündə dayandığımız körpü və altdan gedən bu su 2018-ci ilin iyul ayında baş verən hadisədən sonraki müddətdə bir az dəqiqləşdirsək, 2018-ci ilin, səhv eləmirəmsə, noyabr ayının sonundan başlayan təmir bərpa işləri nəticəsidir. Bir az əvvəl mən 2018-ci ildə, iyulda Azərbaycan İstilik Elektrik Stansiyasına gələrkən yaşadığım kustar ovqat barədə danışdım. Danışdım ki, bizi necə qarşıladılar, danışdım ki, biz darvazadan necə keçdik, danışdım ki, malqara otarırdılar. Hətta danışdım ki, bizi içəri buraxan adamın əynində hərbi geyimin qalığı var idi, ayağında bir vietnamka var idi və o da yadımdadır ki, maşın yuyurdular. Bu, Asiyanın ən ucqar əyalətinin, ən ucqar qəbiləsinin, ən ucqar məntəqəsinin bir nöqtəsinin əhval-ruhiyyəsi idi. İndi siz hesab edin ki, biz Avropanın düz mərkəzindəyik. Vüqar müəllim, biz indi Azərbaycan İstilik Elektrik Stansiyasının baş idarə etmə mərkəzindəyik. Bu yox idi onda. Xeyr, bu bina ümumiyyətlə yox idi burada. Zəhmət olmasa, biraz ekskursavod kimi danışaq. Bəli, burada yadınızdasa əvvəl bir inzibati bina var idi, bunun qarşısında olan ərazidə və o tam sökülərək çox ağır vəziyyətdə olan bir inzibati bina idi. O tam söküldü və onun qarşısında baş idarə etmə mərkəzi və inzibati bina tikildi. Bu baş idarə etmə mərkəzi həm Azqresin, Azərbaycan İstilik Elektrik Stansiyasının 8 blokunun hamısının köməkçi sexlərin və 330 və 500 kilovoltluq açıq paylayıcı qurğuların tam idarə etmə mərkəzi kimi fəaliyyət göstərəcək. Azərenerjinin rəhbərliyinin prezidentə verdiyi məlumatda bir sıra işlərin hələ davam etdiyi də deyildi. Bu yəqin həmin işlər sırasındadır da. Neçə günə, neçə müddətə artıq bu tam qüvvəsi ilə fəaliyyət göstərəcək. Və yeri gəlmişkən bunu da soruşur. Bu bizim dayandığımız monitor var. Houstonda kosmik idarə etmə mərkəzinin monitorlarına oxşayan monitor. Bunun işi gücü nədən ibarət olacaq? Məqsədi nədir bunun? Demək, əgər fikir versəniz, burada əsas idarə etmə mərkəzinin görüntülərindən başqa burada həm də bütün ərazinin təhlükəsizliyi, yəni video görüntülərini göstərir ki, yəni bütün hasar boyu
quraşdırılmış kameralarda görsənir. Yəni 24 saat burada həm ərazinin özünün təhlükəsizliyi və avadanlıqların özünün istismarı üçün lazım olan məlumatlar görünür. Deməli, bura Azərbaycan İstilik Elektrik Stansiyasının baş idarəetmə mərkəzinin konfrans zalıdır. Demur müəllim, 2018-ci ildə iyulda burada yox idi. Burada tək konfrans zalından əlavə yardımcı binaların əksəriyyəti yenidən tikilib burada. Və yenidən qurulan binalar var, sexlər var burada, yeni reagent sexi var, kimya sexi var və digər sexlər var ki, onların hamısı yenidən tikilib və yenidən qurulub. Yəni burada əsas məqsəd burada qeyd etdiyim kimi Azərbaycan İstilik Elektrik Stansiyası və Mingəçevir Su Elektrik Stansiyasında 1600 adam işləyir. Yəni bu deməkdir ki, Mingəçevirin əhalisinin böyük əksəriyyətinin iş yeri məhz buradır. Yəni Mingəçevirdir. Və siz özünüz də gördünüz ki, cənab prezidentlə görüşdə o müəllim o məsələyə toxundu və orada belə bir fikir də dedi ki, Mingəçevirlilər ümidlərini itirmişdilər. Fikirləşirdilər ki, artıq bu fəaliyyətini dayandıracaq. Artıq insanlarda bir ümid yarandı ki, bəli, indən sonra bizim iş yerimiz var və yenə də olacaq. Və sizə qeyd edim mən ki, ümumilli lider Heydər Əliyev 70-ci illərin axırı, 80-ci illərin əvvəllərində bu elektrik stansiyasının əsasını qoyanda bu böyük bir bayram idi. Və indi yenidən Azərbaycan İstilik Elektrik Stansiyasının yenidən qurulması ilə stansiyanın ömrü daha 20 il və 20 ildən daha çox müddətə uzatıldı. Və bu olduqca bir əhəmiyyətli hadisədir. Yəni Heydər Əliyev ümumilli lider bu stansiyanı tikdi, cənab prezident yenilədi, saxladı, qorudu və yenidən qurdu. Bu ölkənin demək olar ki, bugün ən iri infrastruktur layihəsidir. Bəli. Və eyni zamanda ona xüsusi qeyd edeyim ki, Cənubi Qafqazın ən böyük istilik elektrik stansiyası məhz Azərbaycan istilik elektrik stansiyasıdır. Ölkənin enerji təchizatının 35-40% məhz Azərbaycan istilik elektrik stansiyası üzərinə düşür. Burada deyək ki, yenidən qurmadan sonra 400 meqavata yaxın itirilmiş güc bərpa olunacaq. Və ondan əlavə etibarlıq, yəni bayaqda bizim danışdığımız məsələlər var. Etibarlıq, dayanıqlıq, təhlükəsizlik və ən əsas səmərəlilik, bunlar hamısı bərpa olunacaq, bərqərar olacaq. Mən istəyirəm bizim bugün Mingəçevir İstilik Elektrik Stansiyasına artıq, bunu mən tam ürəklə deyə bilirəm də, qürurla deyə bilirəm ki, Azərbaycan İstilik Elektrik Stansiyasına olan operativ ezamiyyətimizi başa çatmış hesab edəyik. Və bu təəssüratları mən hörmətli tamaşaçılarımızla bölüşmək istəyirəm. Bizdə işıq həm də duadır. Həmişə deyilərək, işıqlı günə çıxasız. İlk dəfədir ki, mən işıqlı günə çıxasız duasının necə çin olduğunu üçün deyəm. Hörmətli tamaşaçılar, biz Azərbaycan İstilik Elektrik Stansiyasının köhnə divarları ilə vidalaşırıq. Lap axırıncı laylar qalır. İndi Vüqar müəllim bizə bəzi məlumatlar verəcək və mənim dediklərimin izahını siz tam işləyəcəksiniz. Vüqar müəllim, bura nədir və nə edirlər indi orada? Gördüyünüz bu sonuncu sexdir, kimya sexi və elektroliz qurğusu, yəni hidrogen istehsalı sexidir. Artıq digər sexlərin hamısı sökülüb, yenisi qurulub və yeni kimya sexi və elektroliz qurğusu da artıq yenisi işə qoşulub və artıq istismardan çıxarılmış köhnə kimya sexi və elektroliz qurğusu tam demontaj olunur. Yəni bunun da istismar müddəti başa çatmışdı. Bəli, bəli, tam başa çatmışdı. Artıq burada təhlükə vardı. Yəni bu hidrogen istehsal olunurdu. Bu partlayış təhlükəli bir şey idi. Bunun da istismar müddəti normal halda 20-25 il hesablanır. Bu isə 40 ildən artıq daşıdığı istismardaydı. Biz indi Azərbaycan İstilik Elektrik Stansiyasının sexlərindən biri olan kimya sexindəyik. Təbii ki, sıravi tamaşaçıda belə bir sual yarana bilər ki, bu kimya sexinin Azərbaycan İstilik Elektrik Stansiyasının fəaliyyətində dəxli var. Elə bu sualı vermək üçün mən Vüqar müəllimi növbətdə və narahat edəcəm. Nə dəxli var bu sexin Azərbaycan İstilik Elektrik Stansiyasının cəmaata işığı verməsinə? Burada əsas buxar turbini və qazana verilən suyun və buxarın təmizlənməsi üçün, yəni həmin suyun təmizlənməsi üçün su təmizləmə qurğularıdır. Yəni əvvəllər o kimyəvi təmizləmə yolu ilə idi. İndi yeni müasirdə əks osmos qurğusudur. Bu suyun keyfiyyəti, yəni qazanın paslanmasının miqdarını azaldır, buxar turbininə daxil olan buxarın keyfiyyətinin yüksək olması
həmin avadanlıqların ömrünün uzadılması üçündür. Biz keçən dəfə bura gələndə düzdür, əvvəla o halda deyildi ki, axtaraq hansı sexi. Amma eyni zamanda mənim yadıma gəlmir ki, belə bir möhtəşəm yer var idi burada. Xeyr, indi hal-hazırda biz yanından keçdiyimiz kimya sexi, hansı ki, son sexdir, sökülür. Axırıncı divarlarını gördük. Bəli, bəli, son divarlarını gördüyünüz həmin kimya sexinin əvəzinə yerinə qurulan bu müasir əks-osmos qurğularıdır ki, hansı ki, onun funksiyasını tam yerinə yetirir və suyun keyfiyyəti tam ideal bir vəziyyətə gətirilir. Bunu da bu son bir il içində elədik də? Bəli, tamamilə doğrudur. Bunu başlanıldı yanvar ayından, bu ilin yanvar ayından və artıq may ayında istifadəyə verilir. Biz indi Azərbaycan İstilik Elektrik Stansiyasının əsasındayıq. Ən vacib olan nöqtəsindəyik. Yəni, Azərbaycan insanı aldığı işıqın birbaşa mərkəzindəyik. Düzmü izah elədim də? Bəli, tamamilə doğrudur. Hal-hazırda biz Azərbaycan İstilik Elektrik Stansiyasının maşın zalındayıq. Və gördüyünüz generatorlar, hər birinin gücü 300 MW olan generatorlar hal-hazırda tam yüklə işləyirlər. Və bir şey mən çatdırmaq istəyirdim ki, mən artıq Azərenerjidə 22 ildir çalışıram və dövlətin, şəxsən Cənab Prezidentin bu cür qayğısı bizə kömək elədi ki, bu işləri aparmaq və bu işləri qurmaq. Heç vaxt görməmişsiniz də, birinci dəfədir belə bir şey şahid olunur. Borularda hamısı defektoskopiya olundu, izolyasiyalar tam dəyişildi, generatorların təsirlənmə sistemləri tam dəyişildi, qazanların boruları, zimiviklər deyilir, onlar dəyişdirildi, regenerativ hava qızdırıcıları tam dəyişildi, yəni elə bilin ki, stansiyaya ikinci həyat verildi. Biz Azərbaycan vətəndaşının yaşadığı zülməti bir daha görməyək deyin, yəqin daha məsuliyyətli olmalıyıq. Elədir ya, yox. Tamamilə doğrudur. Yəni, işıqsız həyat yoxdur. Bunun üçün biz gecə-gündüz çalışmalıyıq və bir daha deyirəm, Cənab Prezidentin bizə göstərdiyi bu qayğını biz doğrultmalıyıq öz əməllərimizlə, öz işimizlə. Qalır indi Prezidentin ciddi şəkildə müdaxilə edib prosesləri nəticəsi olaraq əldə elədiyimiz maliyyəti qorumaq. Çox sağ olun.